Neft doğrusu İlham Əliyevin tapşırığı ilə Azərbaycan neftini xarica daşıyıb oğurlayan sərvətlərimizi öz ciblərinə endirən Rövnəq Abdullayev qaçır. İndi sizə bir video təqdim edəcəm. Dünənləri çəkilibdir. Xocalı tədbirində iştirak etməyə gəlib Rövnəq Abdullayev səki. Xocalıda şəhid olanların, qanlarına qəltan olanların ahı tutsun bu şərəfsizləri. Hansı ki Rövnəq Abdullayev deyir ki, bəs biz erməni kilsələrinə pulsuz qaz veririk və ümumiyyətlə Dağlıq Qarabağda ermənilərə qaz verən, işıq verən Azərbaycan SOCAR-ı olubdur. Və eyni zamanda elə Ermənistana sərhəddində gizli Azərbaycan neftini satan məhz SOCAR olubdur, Rövnəq Abdullayevdir. Azad söz olaraq ilk dəfə bu məlumatı biz keçən il paylaşmışdıq. İndi videoya baxın. Jurnalist soruşur ki, bəs sizin beynəlxalq mətbuatda mülklərinizin çıxdığı ilə bağlı yazılar var. Londonda oğlunuzun bir böyük bir binası 10 milyonlarla funt sterlinq dəyərində, 100 milyon manat dəyərində. Nə cavab verə bilərsiniz? Neft doğrusu Rövnəq Abdullayev sualdan qaçır. Videonu izləyin, özünüz görün. Xahiş edirəm, yayın paylaşın ki, bu əxlaqsızların iç üzünü hər kəs tanısın. Beynəlxalq mətbuat mülklərinizlə bağlı yazır. Nəsə fikriniz var mı bununla bağlı, Rövnəq? Var mı ümumiyyətlə mülkləriniz? Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.